Sakonundan çıkmayın şu. Ne bunu eladın sen, ne diyorsadın. Ne çömeğine. Hasta demem ben. Ne lafı olmadın. Ben Mehdi Prezidentinizin zakonu ne işine çıkmayın şu. Ne deyit ondan. Strahovunda. Bizim banka göre hiçbir şey demedi. Yani konkret bir şey demedi. Dedi ki gözlüyüm. Biz 2018. yılda tam sigortalı emanet yerleştirmişim. Emanetin müqaviləsində qeyd olunub ki 6 ay kalmış biz o emanetin üstüne əlavə yatırımlar edə bilərik. Biz de o yatırımları elədik. İndi bizə əsas summanı qaytarıblar, əlavə emanetleri qaytarmırlar. Onları salıblar bloka. Yudumlar instansiyalarında, kanunlu instansiyalar. Onların gözünde pasifon kaybeder araba. Eci Bank'ın emanetçisiyim. Emanetlerimiz sigortalı olduğu haqda, elimizde müqavilə olduğu haqda emanetlerimizi sigortasız sayırlar ve her gün uzadırlar. Qaytarmaq istemirler. Neçə dəfələrlə yığışmışıq, neçə dəfələrlə xahiş eləmişik ki, daha doğrusu öz pulumuzu tələb edirik, öz halal kazandığımız pulumuzu tələb edirik. Bunlar bizden pul alanda heç bir konstitusiya məhkəməsinə müraciət etməmişik. Yəni getmişik, əlimizlə pulu vermişik. Nəyə görə biz indi belə əziyyət çəkirik? Vətəndaş neynəsin? Filial bağlanıb. Bağlanıp diye Başkanov keçib nizami filiyalar. Bunlar hesab üstünde, öz bank dahilinde hesabı dəyişiblər. Bizim ama elimizdeki sənədlər sübut edir ki, bizim emanetimiz sığortalıdır. Atabank da bunu mənə dedi ki, sənin emanetin 100% sığortalıdır. Ama ne vaxt qaytarılacaq demirlər. Qaytaracaq deyirlər. Ama demirlər ne vaxt qaytaracaq. Mən razı, heç kəsə inanmıram. Heç kəsə inanmıram. Artık 4 aydır biz bu qapılardayıq. Futbol topu kimi o yandan bu yana, bu yandan o yana. Elman Rüstem. Hanım icazə verin danışsınlar. Bir dəqiqə mən sizdən bir şey xahiş edirəm. Mərkəzi Bankın sədrinin birinci müavini Alim Quliyev. Yine de inanmırıq. Yine de bunlar vaxt uzadır. Bilmirik nə istəyirlər.